Bu boru 20 Yanvar abidesine giden abidesine giden gaz borusudur. Ana xətdən kəsilib. Bax bu abidenin arka tarafıdır. Zibilxanadır. Abidenin bu su boruları, yani krank deyirikdə biz, bu vəziyyətdədir, kəsilir. Ətrafındakı həmişə yaşıllar quruyur. Bu məşəl artıq yanmayacaq, çünki ana xətdən ayrılır. 20 Yanvar şəhidlərinə qoyulmuş abidədir. Abidenin bu halı heç kimi düşündürmür. Bəs deyirik, şəhidlər unudulmur, şəhidlər ölmür. Budur abidenin taleyi, verilen kıymet. Buyurun, Gəncə şəhərində şəhidlərə qoyulmuş, 20 Yanvar şəhidlərə qoyulmuş abidenin bugünkü halı, bugünkü vəziyyəti. Birbaşa abidenin arkasında Zibilxana. Kim məsuliyyət daşıyır, kim cavabdehdir, bilmirəm. Bildiğim ve her gün gördüğüm bu acınacaqlı hal, vəziyyət. Deyiləsi başqa sözüm yoxdur.